Salam dəyərli izləyicilər, mart ayının 15-i 2024-cü il. Pensiyaçılarla bağlı bir maraqlı təklif var, onu diqqətinizə çatdıracağım. Amma öncə qeyd edeyim ki, bu mənim TikTok'da yeganə səhifəmdir, digər böyük səhifəm bağlanıb və növbəti videolar üçün ümumiyyətlə buradakı plus üstəgəl işarəsinə bir dəfə toxunun. Pensiyaçılara ildə iki dəfə bayramlar münasibəti ilə əlavə müavinətin verilməsi təklif edilir. Manşet az xəbər verir ki, bu təkliflə Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev Milli Məclisdə deməli hökumətin hesabatının müzakirəsi zamanı çıxış edib və komitə sədri bildirib ki, minimum həddə əmək pensiyası alan pensiyaçıların, yəni staja görə pensiya alan, amma ən aşağı pensiya belə deyək, alan pensiyaçıların sosial müdafiəsinin daha da gücləndirilməsi üçün onlara ildə iki dəfə bayramlar münasibəti ilə əlavə müavinət verilməsi imkanına baxılsın. Hər halda bu da bir pensiya həcmində ola bilər, yəqin ki. Və əgər bu təklif reallaşarsa, deməli minimum əmək pensiyası alan şəxslər, belə demək mümkünsə, ildə 12 dəfə deyil, 14 dəfə pensiya almış olacaqlar.